Kahpesin, kahpesin, vallahi sen kahpesin. Kimden danışırıq bunları? Təbii ki, İslam'ın şeyhi Həcü Paşazadədən danışırıq. Bu geydirmə əmmaməli başı bağlı molla bildirir ki, qadın kişinin telefonuna icazəsiz baxarsa haramdır və orucu da pozulur. Aa, sen vicdanın ne olduğunu bilmeyen adamsan. İndiye kadar ben 33 yıldır Şeyhül İslam'ım. Hala vicdanın ne olduğunu bilmiyorum. Bu meselenin sana ne adiyatı var? Ha? Ha, sen ki Azerbaycan'da nezir kutularına atılan pullarla özü oligark hayatı yaşayırsan, bunun sana ne dəxli var? Ha, sen ki yetme yardım eləmeyen adamsan. Ha, bunun sənə nə dəxli var bu orucun, namazın? Ha? Allah Teala'nın belə deyim də dərgahında nə cavab verəcəksən? Yalandan 5 rükət namaz qılıb Allah'a ibadət edirəm deməklə deyil. Sənin əməlin nədir? Ey o Quraş. Ha? Əməlin nədir sənin? Sən bundan mənə danış. Bugünlər Azərbaycanda dindarları həbs edirlər. Bir ay ərzində, hələ bir ay olmayıb heç. 600 nəfər dindar bugünləri bandaxt deyildi, işkence altındadır. Ha, sen bundan danış ey mənə. Adımı həcci koymuşsan. Senin kimi geydirmə həcciler bilsen ne kadar Azerbaycan'da. Buradan namaz kılır. Namazı kurtaran kimi kaçır gelir bazdığa. Bazdığından qayıdır namaza. Doğuz adam şəpliyir. Təzdən durur namaza. Ha, bilirsiniz siz ne kadarsınız? Sizin kimi insanlar bilmirəm Allah dərgahında hansı cavabı verəcəksin. Ha, bu dünya fani bir dünyadır. Süleymana qalmayan dünya nə Allah şükür sənə qalacaq, nə İlham Əliyevə qalacaq, nə Mehriban Əliyevaya qalacaq, nə onun tör-töküntülərinə qalacaq. Heç kimə qalmayacaq. Bu dünyaya bir dəfə gəlmişik, bir dəfə də gedəcəyik. Ha, nə aparacaqsan ay Allah şükür Paşazadə? Nə aparacaqsan bu dünyadan? Allahıma and olsun ancak qarqış, nifrət gəlib qəbrimə dəli işləyəcəklər. Heç darıxma. Bunu mən sənə hələ sağkən deyirəm. Ha. Çünki sən oğraş, Rusun agenti. Gəlib oturmuşsan bugünləri özü İslamın şey deyirsən, şeyhi deyirsən. Ha, sənin kimi şeyhi aparıb zollamaq lazımdır bir yerdə. Amma Mecdi Proçim, yaxşı vaxtındır. Sikiləsi vaxtındır sənin. Mən ölüm. Əsil vaxtındır amma səni aparıb Meştağada işi görmək olar. Öz aramızdır. Sən mi sözündür ya? Bir əl versiydin, səni bir belə deyim də adam tapıb işi gördürtdürərdik. Həm sən kayfalardın, həm də onlar. Niyə bunu deyirəm? Çünki sənin kimi bir qeyrətdər bugünləri Azərbaycanda dindarlar əziyyət çəkir. Dindarlar bugünləri işkəncələr görür, pres görür. Sən oğraş, sən bir qeyrət, sən bir namus. Səsini çıxartmırsan, atmırsan qəlbinə. Puh, sənin olmayan şərəf və tipürüm mənələ. Bu videonu bəyənin və paylaşın. Hüseyin Media kanalına abunə olun ki, gerçəkləri bizdən öyrənəsiniz. Sizinlə mən Orxan Ağayev, Hüseyin Media.